aparıb İranda qırmaq istəyirsən. İran Ermənistana bənzəmir. Sənin fikrin getməsin ki, İran Ermənistandır. Yox. İranda bir qrupdur, bir dini lider var idi. Rəhmətə gedib, indi başqa bir liderdir. Gətirib qoyurlar ora və o adamlar heç də sən fikirləşdiyin kimi Ermənistan əskərinə, Gürcüstan əskərinə, ya Rus əskərinə bənzəmir. Onların çoxsu canlı bombadır. Sən insanları aparıb öz şəxsi intereslərin, maraqların hesabına aparıb Azərbaycan cavanlarını qırdıra bilmərsən. Bu güneyli, quzeyli bacılarımız, qardaşlarımız bu oyunları da qutarın. İndiki vəziyyətdə, bu qan gölünə çevrilmiş vəziyyətdə bu oyunları qutarın. Güneyli, quzeyli bacılarımız özləri istəsələr, özləri sərhədləri yarıb keçərlər bu tərəfə. 50 milyondular. Bizim ora getməyimiz lazımdır. Onlar istəyir, onlar gələrlər. Bu dəqiqə region qan gölünə çövrilib, heç kim danışığını bilmir, heç kim öz məsuliyyətini dərk eləmir ki, mən nə danışıram. Sən kimə güvənib danışırsan? Artıq burada danışırlar, Avropada danışırlar ki, Azərbaycan müharibəyə girə bilər. Yəni, Avropada bir şey bilməsələr, xəbər kanalları bunu danışmazlar. Demək ki, səni saqqızı yoğruyublar, səni nəyəsə inandırıblar. Əziz Azərbaycan əskər anası, buna imkan vermək olmaz bizi İranla müharibəyə soxsun. İranla müharibə deyil, bu artıq 3-cü dünya müharibəsinə gedir. Biz istəmirik, Allah uzaq eləsin ki, bu atom müharibəsində çevrilsin, amma ona hesablanır. Bu atom müharibəsinə hesablanır. Oradan PJK Kürt silahlılarını silahlandırırlar. Orada qanunsuz Kürt silahlıları var, teröristləri var. Onların bu dəqiqə hamısına Amerika özü kömək eləyir ki, onlar silahlansınlar. Onlar da bir özlərində qiyam qaldırsınlar. Elə girib o güneyli, quzeyli bacılarımız deyirsiniz. Güney Azərbaycan deyirsiniz. Orada bir Kürt silahlı qrupu yaradırlar. Və orada da bir qaynaşma eləyəcəklər. Səhər o qaynaşmada Astara, Lənkəran bu hər tərəfə yayılacaq. Bunu fikirləşmək lazım. Mənə nə İsraildən? Öz millətin qorumaqdan düşmüsən ortalığa. İran belə gəldi, Hindistan elə getdi. Öz cəmaatı qorumağı fikirləş. Cəmaat dolana bilmir. Nəfəs alır cəmaat. O nəfəsi heç olmasa əsirgəmək olmaz cəmaatdan. Boş-boş danışmaq olmaz. Hər kəs yaşamaq istəyir. Bizə lazım deyil müharibə.